Salam dostlar. Mən Qarabağ qazisi hal-hazırda siyasi məhbus həyatı yaşayan Babək Həsəninin qardaşı Cavid Həsənliyəm. Biz artıq növbəti dəfədir Babəklə bağlı problemlə qarşılaşmışıq. Dostlarım bildiyinə görə Babək Həsəninin oğlu Əhəd Həsənli, hansı ki Naxçıvanski adına hərbi liseydən məcburi şəkildə çıxarılmışdı. Bu illəri Bakı Dövlət Universitetinə qəbul olub. Təbii ki, ödənişli əsaslarla qəbul olmuşdu, amma Azərbaycan qanunvericiliyinə görə dövlət tədris müəssisələrində Qarabağ müharibəsi əlilləri, şəhid ailələri və veteranlar və s. kimi güzəştli əsaslarla oxumaq hüququna malikdirlər. Bu əsasa görə də Babək Həsənlinin oğlu Əhəd Həsənli də ödənişli əsaslarla qəbul olmağına baxmayaraq, yəni ödənişsiz oxuma hüququna malikdir. Bundan ötürü Bakı Dövlət Universitetinə Babək Həsənlinin Qarabağ müharibəsi 50 olması haqqında sənəd və bu 50-liyi müəyyən edən müvafiq orqanın sənədi təqdim edildi. Amma buna baxmayaraq universitet bu sənədləri rədd etdi. Özlərindən yeni əsaslarla sənədlər tələb etdilər. Keçmiş adı hərbi komissarlıqdan yeni sənəd alınmalıdır. Əlilliyi müəyyən edən orqandan yeni əsaslarla sənədlər alınmalıdır və Babək Həsənlinin hər hansı bir ictimai birlik, yəni veteran cəmiyyəti olan ictimai birliyin üzvü olması haqqında sənəd tələb olundu ki, təbii ki, bu sənədləri əldə eləmək bizim üçün çətindir. Bundan ötürü Babəkin özünün azadlıqda olması lazımdır ki, halbuki bu da mümkün deyil. Buna görə də bizim sənədləri qəbul etmədilər və biz məcbur olduq Əhəd Həsənli üçün 1900 manat tədris pulu ödədik. Belə çıxır ki, Azərbaycan dövlətinin qanunları ayrı-ayrı müəssisələrdə işləmir. Hər bir ayrı-ayrı müəssisə özü üçün qanunlar müəyyən etmişdir. Bu qanunlar dövlətin əsas qanunlarından üstün olur. Bilmirik, bu təkcə bizə, yəni Babək Həsənliyə aiddir, yəni növbəti dəfə təqib kampaniyasına məruz qalmışıq, yoxsa elə bu hər yerdə belədir. Amma bizim başımıza bu cür işlər gəlmişdir. Hal-hazırda yəqin ki, müvafiq sənədləri topladıqdan sonra məhkəmələrə müraciət edəcəyik. Sağ olun, bu qədər.